Bugünkü bizim qonağımız hamımızın sevimlisi, xalqımızın sevimlisi, böyük sənətkarımız Əli Mirəliyevdir. Hoş geldiniz Əli bəy. Necəsiz? Aspist deyiləm. Aspist deyiləm dərkən? Yəni aspist deyiləm. Hələ ki belə də nə yaxşıyam, nə pisəm belə. Aha. Əli bəy, siyasətlə aranız necədir? Siyasətlə da indi maşallah indi elə bir əsirdir ki, heç o siyasəti anlamayan da, əgər siyasəti anlamırsansa ya, bugünkü gedişatda biz hamımız deyirik ki, Rəcəb Tayyip Erdoğan birinci yer tutsun. Seçilsin daha doğrusu prezident. Biz Azərbaycanlılar niyə istəyirik? Ona bir səbəbi aydın olmasına. Yəni bu siyasətdən gəlir də. Keçmişdə biz heç Hasan demişik hansı xalda kim prezident seçilir. Bizə heç dəxil olmuyor, bax, isti soğuğu oldu. Bugün isti soğuğu var. Yəni bizim Qarabağ, ikinci Qarabağ müharibəsində Erdoğan olmasaydı, bizim ordumuz onlar kömək eləməsirdi bizə. Biz Rusların qabağından yəni qalibiyyət yəni əldə edə bilməzdik. Çünki qabağda Ruslardır. Çünki bütün bu işlərin başında Ruslardır yəni. Hələ. Ona görə siyasəti hər bir insan o ki, yox mən siyasətçi deyirəm, yalan deyir, siyasətçinin böyüyüdür o. Mən də siyasətçi olmamış, amma bugün siyasətçiyəm. Xalqına görə, rüzgarına görə, gələcəyinə görə, onun bütün işlərinin avan dolmağına görə. Çox gözəl. Əli bəy, sizin kimi təcrübəli, peşəkar, belə xalqın sevimlisi, belə deyim də, müğənnimiz, hal-hazırda necə dolanır? Bax, sizin kimi sənətkarlar necə dolanır? Sizdə Axşar Mübariz Tağıyev də var, digərləri də var. Bax, necədir dolanır? Yox, Mübariz Tağıyev o prezidentə qayda alır. Mən onu almıram, vermirlər. Daha doğrusu. Və tələb etmişsinizmi, yoxsa necə? Etmişəm vaxtında, amma ki, deyiblə gözləyirik hələ. Etmiş üç yaşım var, gözləyirik. Allah ömür versin. Hasan, gəl o gün çıxacaq, bilmirəm. Amma ki, yəni ki, ola bilsin ki, özü çox qəribəsi oldu ki, bizim bəziləri o vaxtda Azərbaycan televiziyası bir dənə idi. Bir dənə televiziya var. Bəli, Astəvi. Mən oranın solisti olmuşam. Əlavə də dövlət mühət mahnı rəqsansam bunun solisti olmuşam. Mən bir çox ölkələrdə olmuşam. Demək yerə döyür, amma ki, nəyəsə bir balaca. O vaxt deyil, Şövkət Gülağa, Mirzə Babayev, Oktay Ayırlı Babayev, Qul Əsgər, İslam Rıza, Əlifət və bizlər gəldik Hüseyin Ağa deyil, Akif Sınanızadır, Əli Mirəliyev. Biz eyni janr oxuyduq mahnıları, eyni janrda. Ona görə biz televizyon qapıları bizim üzümüzə açıq edir. İndiki bəzi fəxri adları olan insanları o vaxt televizyada yaxın bıraxmadılar. Qapıdan. Amma mən televizyon qapısından öz maşınımla Gülara xanım yanında oturmuşdu. Keçirdik, danılızın rəhbəri Gülara Əziz qızı Əliyeva. Bu efirlərdə komersiya məqsədi güddüyü üçünmü cəmiyyəti bu hala saldı? Yoxsa cəmiyyət özü bu hala düşmək istədi deyə efirlər bu şovları insanlara, cəmiyyətə təqdim etdi? Əziz dostlar, sual olanlar yazsın. Qeyd edim ki, hər kəs sizi salamlayır və canlı izləyirlər. Yəni, bu cəmiyyətdə nə dəyişdi? Bu efirlərdə insanların zövqü o qədər mi dəyişdi ki, artıq maarifləndirmə, vətənpərvər, tarixi mövzular verilişlər deyil də, artıq qocalar evlənir, artıq bizim mental dəyərlərə aid olmayan davranışlar gedir, adiləşir, bunu cəmiyyətə yedizdirdilər. Və cəmiyyət də bunu tələb edir. Aynen. Buyurun. Biz o vaxt Sovet vaxtı, biz bağlı qapılar arxasında yaşamışıq. Sovet vaxtı komünizm güya gedirdi komünizmə. Əslində, düzdür, onun yaxşı komünizmin yaxşı əlamətləri də olub, adətləri də olub, pis əlamətləri də olub. Və bizim, əgər mən müğənni olmuşamsa, bugün Əli Mirəliyev, mən o, bizim o komissiya olub da, bizim bədii şura, cenzura deyirlər də, o vaxt edib. Hər adamı efirə bıraxmırlar. Biz o efirə çıxanlar yəni çalışırdıq ki, biz, misal üçün, o Azərbaycan bəstəkarlığa, xalq musiqisini oxumağa, yəni indiki toy bazarını işləmirdik biz. Ondan başqa da bütün dünyada abır həyə vardı.
Abır Haya var idi. Bax, siz dünyada. Bir, dünyada. Yaxşı, bax, dostlar, Çimnaz xanımla Əli bəy verişlərin birində, yəni belə qalmaqal olmasında, Əli müəllimin üzü gülür, əziz dostlar. Hər bir kəsin sualını verəcəm, qoşacam və sizin sualınızı bizim dəyərli sənətkarımıza verərsiniz. Verişlərin birində deyir, Çimnaz xanıma sual verirlər ki, qoca belə qoca ilə və xanım da siz də gülürsünüz. Bax, burada güldüyünüz kimi gülürsünüz və deyir ki, qocanı gecə görərsən. Hə. Bunu cəmiyyətə qocanı gecə görərsən. Buna nədir? Xəbəri var da görüb ki, deyir də. Ya, o fəlakətdir də, nə edirsən bu qoca kişidir? O da qeyd, qocanı gecə görür. Yəni sizi çox mu görürlər? Çinmaz deyib də. Bilirəm, mən başa düşürəm. Sən deməmsən ki. Yo, mən deməmişəm. Mən... Çinmaz dəsə bilib ki, deyib də. Nəsə informasiyası var ki, var ki deyib də. İnformasiyası deyəsən yaxşıdır. Yerim də qalabım. Yerim də qalabım. Onu, onu mən sənə deyə bilmərəm, çünki heç bir kişi deyə bilməməlidir ki, mən filan kəsi tanıyıram, yaxınlığım var, o kişilikdən də olur. Çox sağ olun, çox təşəkkür edirik. Akidən gözəl olmur. Əgər mümkünsə, buyurun. Ne güzel. Çok sağ olun. Çok teşekkür ederim. Kövrəldi deyəsən. Əli bəy. Çok güzel. Ben teşekkür ederim suala göre. İlhamə Quliyeva ilə biz o Sovetskidə bizim yaşadığımız küçədə onun dayısı İsmail Solaki mənim qaynatam. Onlar biz qonşu olmuşuq. İlhamə düzdür, məndən 7-8 yaş böyük idi. Bəli, bəli. Cavan tez getdi həyatdan, 71-72. Və son sözü sizə deyildi deyəsən. Nə oldu ay Əli bəy? Necə? İlhamə xanım, son sözü, yəni can verir, siz olmuşdunuz. Mən özüm idi, mən idim. Bir də ki, xidmətçi vardı, o idi. Allah rəhmət eləsin. Bir də skor idi. Gecə biz getmişik, orada olmuşuq. Hələ sağ salamat, düzdür bir vəziyyəti yaxşı dörd qışqırırdı, da deyirdi, ağrıyırdı, belə. O bir söz, o çox mərd idi, biz necə demişsə. O ağrını içində çəkirdi o. Amma elə moment oldu, artıq çəkə bilmirdi. Qayıtı qışqırırdı ki, mama gəlirəm yanıla. Mama gəlirəm, mama gəlirəm. Maması da mənim yoldaşım bir pisidir. Yəni ki, mənim yoldaşım, yəni ki, xanım, yəni adı xanımdır, öz ailə xanımdır. Neysə, telefonu qırıldadı, işləmək, neysə. Yəni İlhamə bizim birbirimizin, Kezban birbirinin qızı idi. Bizim qohumumuz belədir. Həm də qonşu olmuşuq, bir yerdə böyümüşük. Biz sonra qohum olmuşuq, ha belə. Aha, çox təşəkkür edirəm. Amma mən buradan sözümü deyirəm. Çünki bugün əgər biz bunu yığışdırmasaq, bu biabrısının sonu pis olacaq. Çünki mən də narazıyam, mən özüm narazıyam ondan. Kim razıdır ki, mən xalqda, xalqda mən bir xalqın bir qırıntısıyam da, nümayəndəsiyam da. Siz efirlərdə elə veriliş gedəndə çox... Mən efirdə necə deyə bilərəm, televiziyaya çağırıblar, gəldi qalma qal, reyting yığmaq üçün. Mən necə onu deyə bilərəm, necə deyim televiziyaya, mən sabah kim çağırırım? Yəni, etiraf edirsiniz də ki... Bəli, həlbət ki, reyting, reyting xatirində hər şeyi unudublar. Qadınlarımız kişiləşib, kişilərimiz qadınlaşıb. Budur. Bax, budur bizim show biznesdə olan vəziyyət. Dötüb də yəni musiqiçi də, zurnasıya qız verməz də. Yəni gedin müğənnə olar, musiqiçi olar. Ona görə pis baxır. Hətta mənim birinci yadımdadır. Düzdür, mənim atam tez getdi həyatdan. Amma qardaşlarıma tapşırdı ki, bunu qoymayın oxuyam olsun. Mən Sovetskidə donlu quş saxlayıb görərsən, yalandan, bahanı eləmişdim görərsən. Orada mən məşq eləyirdim, mahnıları öyrənirdim. Uşaqdım, 11-12 yaşım vardı. Nəysə, hələ hərdən qonşular qapır, pəncərəni dama asılır, bizim dama asılırdı, ikinci mərtəbədə yaşayanım vardı. Deyirdi, Süleyə xala anama, nə qəşəng səsi var, bu qoy oxusun da, dedi, ağız sus. Atın sən işində, qardaşlar işində, ailəm qarışar, döyərlər uşağını. Mən atamın birinci, ikinci yoldaşım mənim, Bakılı qızım mənim, birinci yoldaş getmişdir əhmətə.
Mən edim, iki tane bazı badan var. Mənim yarım neydi ki orada bütün, çünkü o vaxt məsuliyyət vardı. Sən eğer evden çıxırsansa, hatta mən arzum vardı ki polis işçisi olum da, hərbiçi olum ya polis. Düz əvvəlcə istedim ki mən təyyarəsülən olum, çünkü olan baxırdım ki onlarda olanın giyindiği o qəşəng papaqları vardı, təyyarəsülənlər. Deyim ama mən lötçik olacağım. Elə oldu ki, tramvay altında kaldım. Müğənnə oldunuz. Hə, tramvay altında, görürsünüz bu da. Doğrudan kalmışsınız. Görmüşsün. Görürüm, mən elə bilirim. 12 tane sümin çıxardım. Oy Allah, mən de elə bilirim doğrudan tramvay altında kaldım. Mən de sürüyüm de mən. Hə, yani ondan sonra müğənnə oldunuz. Tramvay altında kaldım. Ondan sonra yox, həkim dedi ki, bu oldu. Sen hara geçtin? Ondan sonra müğənnə oldu. Öyle de öyle. Müğənnə olmak. Yani həkim koymadı ki bu başı gizlənəcək bunun. Pilot hündür kalkacaksınız. Bu pilotu hündürə kalkmamışsan kabahla aşağıda onu tırladılar şeyin içində. Ben kusur batırardım, bağışladım ben. Ben dözülmezdim ona. Ona göre de gördüm ben o sahaya yararlı diyorum. Ona göre o arzumdan el çektim. Bəzi insanlar yararlı oldu, yararlı olmadı, yapışıb oxumaqdan. Mövbəti sualımızda, onu sonra geniş müzakirə edelim. Yani ki, geldim, səsim de vardı, mənim uşaqlıqdan səsim vardı, ama sadəcə mənim atam Otaydan olduğuna göre, atam, Ərdəbil mahalında olduğuna göre, deyirdi anama ki, qıza bir yollar koyma bu oxusun, qıza, yani qıza, ay qız biz deyirik. Bizim başlılar ağacı koymaya oxusun aşağıma. Hı, o vaxtı biraz müğənnə olmağa her aile icazı verilirdi. Dedi zurnasıya kız vermezler. Kıza anama dedi. Anam dedi. Zurnası ne demeydi? Dedi ötürü yani musiqiçi de. Xalqın, öz izleyicilerinin sevimlisi olan xalq tarafından əməkdar artist adını da, xalq artist adını da almış Əli Mirəliyev oldu. Gələn görüşlərə dək.